Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, intellektinə və dünya görüşünə güvənənlər. İdman Azərbaycan kanalının efirində IQ Arena'nın növbəti buraxılışını təqdim edirik. Hər dəfə qeyd etdiyimiz kimi bu yarışmada ölkəmizin ən tanınmış, ən titullu idmançıları ilə birlikdə oluruq. Bu dəfə də öz ənənəmizə sadiq qaldıq. İndi biz futbolumuzun professoru ilə yarışacağıq. Hoş gəlmişsiniz. Hoş gördük. Buyurun. Mahmud Qurbanov, veteran futbolçu, 1973-cü ildə Gəncədən adan olub. Professor ləqəbli futbolçu müxtəlif dövrlərdə Gəncənin Kəpəz, Bakının Neftçi, Inter, Lənkəranın Xəzər, Şəmkirin Eyn adlı klublarında, həmçinin Ukrayna və İran futbol liqalarında çıxış edib. 1997-ci ildən ölkə çempionatında çıxış etdiyi bütün klublarda 12 dəfə Azərbaycan çempionu olub. Qazandığı 12 ölkə çempionluğunun yarıdan çoxunu məhz Kəpəzlə əldə edib. Millimizin sabiq üzvü Azərbaycan Kubokunun 5 qat qalibi kimi də rekorda sahibdir. Karyerasında 19 mükafat olan Mahmud ən titullu futbolçumuzdur. Veteran futbolçu 2012-2013-cü illərdə Kəpəz Futbol Klubunun baş məşqçisi olub. 2013-2017-ci illərdə milli komandamızın baş məşqçisinin köməkçisi kimi fəaliyyət göstərib. Mahmud müəllim, bir daha xoş gəlmişsiniz. Xoş gördük. Necəsiz? Şükür, yaxşılıqdır. Şey yaxşıdır. Yaxşıdır. Mahmud müəllim, elə bu professor söhbətindən istəyirəm başlayaq söhbətə. İlk dəfə bu professor məsələsini kim atıb ortaya, kim bu ləqəbdən istifadə edib? Bunu mən Ukraynada oynayanda olmuşdu belə bir şey. Bizim bir növbəti bir çempionat oyunundan sonra baş məşqçi belə deyək, mətbuat konfransında işlətmişdi bu sözü mənim bayramda. Açığı mən səhərsi xəbər tutdum. Bizim azərbaycanlı jurnalistlərdən zəng elədilər ki, bəs belə bir söz deyib, xoş söz deyib, baş məhsiz sözü inanmadım. Amma sonradan özüm də gördüm, oxudum onu. Oxudum deyəndə, oxudular və dedilər ki, belə bir şey yazıb, düzdür, Ukrayna dilində yazılmışdı. Bəli. Oxuya da bilməzdim onu. Xoş oldu, çünki qərib ölkədə. Təxminən neçənci il idi Mahmud müəllim? Bu, haradasa 2004-cü illəri idi. 2004-cü ildən bəri Mahmud müəllim futbolumuzun professorudur. Mən deməzdim, amma ki, hörmətli, bizim futbolumuzda düşünürəm, doğrusu da professora layiq oyunu ilə, həm meydanda olan ağlı ilə belə bir futbolçularımız olub. Düşünürəm, onlar o ada daha çox layiqdirlər. Bu verilişi açığın düzünü desəm, baxmamışam, amma söz verirəm ki, indən sonra bu verilişə baxacam. Mütləq. Və elə verilişimizdən söhbət düşmüşkən, yarışmamız başlamamışdan əvvəl mən istəyərəm ki, qaydalar haqqında həm sizə, həm tamaşaçılarımıza qısa da olsa məlumat verim. Hörmətli tamaşaçılar, IQ Arena intellektual şoudur, intellektual yarışdır. Burada qeyd etdiyim kimi ölkəmizin ən tanınmış idmançıları ilə birlikdə oluruq. Bu dəfə qonağımız bizim veteran futbolçumuz Mahmud müəllimdir. Mahmud müəllim, sizə 10 sual təqdim olunacaq. İlk 5 sual idmana aiddir. 6-cı sual musiqili sualdır, 7-ci sual milli kinomuzdan olur, 8, 9 və 10-cu suallar isə ümumi dünya görüşü və intellektual səviyyəni yoxlamaq üçün verilən suallardır. Hər bir sualla sərbəst düşünməyiniz üçün 30 saniyə vaxt verilir. Əgər tərəddüd eləyərsinizsə, cavabı tapmaqda çətinlik çəkərsinizsə, 3 köməkçi variantınız da var. Bunlar 50-50, açar söz və dosta zəng eləmək imkanıdır. Qaydalarımız çətin deyil əslində bir professor üçün. Qaydalar çətindir, baxır suallara və mən verəcəyim cavablara. Bunlar da qarşıdakı dəqiqələrdə görəcəyik. Hazırsızsa, yarışmamız başlasın. Başlayaq. Başlayaq. Diqqətli olun, ilk sualdır. Avar çəkmənin belə bir növü var. A bəndi, akademik avar çəkmə, B bəndi, tələbə avar çəkmə, C bəndi, alim avar çəkmə, D bəndi, müəllim avar çəkmə. Sərbəst düşünməyiniz üçün 30 saniyə ben vaxtınız var. Mən bunu düşünmədən A bəndini deyərdim. Vaxtı saxlayaq. Vaxtı saxlayaq. Vaxtı saxlayaq, zəhmət olmasa. A bəndi, akademik avar çəkmə. Akademik avar çəkmə. Avar çəkmə haqqında ümumiyyətlə məlumatınız var yəqin ki. Məlumatım da olmasa, amma baxmışam, bilirəm ki, tələbə avar çəkməsi mümkün deyil. Müəllim onun kimi, alim də onun kimi. Səhv etməmsə, akademik avar çəkmə eşitmişəm. Yekun qərarınız yəqin. Yekun qərarım odur. Cavabı qəbul edək. Birinci sual idi, Mahmud müəllim çox düşünmədi və qərarı budur. Akademik avar çəkmə. Belə bir növ var avar çəkmədə. Baxaq, düzdür yoxsa yox. İzləyək. Doğru cavab. Təbrik edirəm, yaxşı başlanğıc. Sağ olun, çalışdıq. Çalışdım, daha doğrusu düzgün cavab. Alındı. Alındı.
Yaxşı da alındı. Avar çəkmə, Mahmud müəllim, akademik avar çəkmə 18-ci əsrdə Böyük Britaniyada yaradılıb, yəni orada yaranıbdır. 1962-ci ildə kişilər arasında, 1974-cü ildə isə qadınlar arasında ilk dəfə dünya çempionatı keçirilib bu idman növüzcə. 1900-cü ildə kişilər arasında, 1976-cı ildə isə qadınlar arasında akademik avar çəkmə olimpiya oyunlarının tərkibinə salınıb və ölkəmizdə də 2006-cı ildən bəri Azərbaycan Avar Çəkmə Federasiyası təsis edilib. Bu barədə də məlumatı çatdıraq diqqətinizə. Növbəti suala keçə bilərik. Keçək. AQRN-də ikinci sual səslənir. Futboldan bir sualdır, Mahmud müəllim. Bu klub Hollandiya Eredivisiyasında çıxış etmir. A bəndi PSV, B bəndi PSG, C bəndi Groningen, D bəndi Utrecht. 30 saniyə vaxt. Vaxtı saxlayaq. Sizin üçün getməli. Buyurun. B bəndi PSG. PSG. Harada oynayır PSG? Bu Fransa çempionatı. Fransa çempionatıdır. Sadə sual oldu deyəsən sizin üçün bir qədər. Hərhalda futbol sahəsində olduğumuz üçün. Həm də tanınmış, çox tanınmış Fransanın. Bəli. Bir çox məşhur futbolçuların oynadığı bir komandadır. Ona görə məncə bunu futbola heç maraq olmayan kiməsə də desəydik cavab tapardı. Yekun qərarınızdır? Yekun qərarı B, PSG. B bəndi PSG. Cavabı qəbul edək, hörmətli tamaşaçılar. İkinci sualdayıq. Mahmud müəllim ardıcıl hər iki sualda vaxtdan istifadə eləmədi və düşünür ki, hesab edir ki, PSG Hollandiya Eredivisiyasında çıxış etmir. Görək, doğrudur mu? Təbrik edirəm. İki sual, iki doğru cavab. Təbii ki, PSG Fransa çempionatında çıxış edir və ardıcıl artıq neçə mövsümdə çempion olurlar? Çempion olurlar. Və sizin də qeyd elədiyiniz kimi, ulduz futbolçularını da özlərində cəmləşdiriblər. Təəssüf ki, UEFA Çempionlar Liqasında belə bir ciddi uğur imza ata bilmirlər. 2-3 ildir. Bəli. İstəyirlər, çox çalışırlar. Hər dəfə də özlə Mahmud mən favorit hesab olunurlar. Amma həmişə favorit olunur, amma bu meydanda həll olunur hər şey kağız üzərində. Bəli. Sizcə nədən asılıdır? Bax, ulduz futbolçuları özündə cəmləşdiriblər. Yaxşı baş məşqçiləri olur hər dəfə. Və klubun da kifayət qədər maddi, texniki potensialı buna imkan verir. Bəs niyə alınmır? Onlardan da güclü klublar var. PSG güclü klubdur əlbəttə ki, amma düşünürəm ki, PSG-dən güclü klublar var. İngiltərə çempionatında oynayan, İspaniya çempionatında oynayan, İtaliya çempionatında. Alınmır. Futboldur. Alınmayan da alınmır. Doğrudur. Ulduzların cəmləşməsi o demək deyil ki, kubok ala bilərsən. Doğrudur. Bir vaxtlar Real Madrid kimi ola bilərsən ölkədə. Bəli. Amma ki, Çempionlar Liqasını almaq biraz çətin məsələdir. Biraz yox, əməllə başlı çətin məsələdir və orada ona yanaşma başqa cür olmalıdır. Baxmayaraq ki, heyətində çoxlu müxtəlif ölkələrdən olan ən güclü futbolçular yığılır. Növbəti suala keçə bilərikmi? Üçüncü sual. AQ Arena-da üçüncü sual səslənir, hörmətli tamaşaçılar. Diqqətli olaq, üçüncü sual səslənir. Beynəlxalq Olimpiya Komitəsinin prezidenti kimdir? A bəndi Aleksandr Çeferin, B bəndi Jack Rock, C bəndi Thomas Bach, D bəndi Gianni Infantino. Sərbəst düşünməyiniz üçün 30 saniyə vaxtınız var. Mahmud müəllim, adlar tanışdı sizə. Yəqin ki. A bəndi ilə D bəndi tanışdı. Biri Infantino FIFA-nın prezidentidir. A bəndi Aleksandr Çeferin isə UEFA-nın prezidentidir. Qalır B bəndi ilə C bəndi. B və C variantlar arasında qalmışsınız. Variantlara. Amma adların hamısını eşitmişsiniz yəqin ki. Tanış adlardır yəni. A və D istisna, yəni B və C-dən gedir söhbət. B və C-dən gedir. Qalağın C bəndinin üstündə. İlk iki sualda vaxtdan istifadə eləmədiniz və əmin olaraq bildirdiniz ki, variant budur. İndi bir qədər tərəddüd görürəm sizdə. Thomas Bach-ın üstündə. Thomas Bach, fikrinizi dəyişmirsiniz. Yekun qərardır. Yekun qərardır. Yekun qərardır. Cavabı qəbul edək. Doğru. Almaniyalı, Alman əsilli Thomas Bach, bəli, hazırda Beynəlxalq Olimpiya Komitəsinin hazırki prezidentidir. Digər variantda sizin gördüyünüz o Jack Rock, eks-prezidentdir, Mahmud müəllim. Çeferin UEFA-nın, Gianni Infantino isə FIFA-nın prezidentidir. Bunlar da doğru cavablardır. Üç sual səslənib, üç doğru cavabınız var. Hələ heç bir köməkçi variantdan istifadə eləməmişsiniz. Xatırladım ki, 50-50 açar söz və dosta zəng eləmə imkanlarınız da var.
İdmandan cəmi 2 sual qalıb. Davam eləyək. Növbət suala keçək. Keçək. 4-cü suala gəlib çatmışıq. 4-cü sual Mahmud müəllim, şəkilli sualdır. İdmana aiddir, təbii ki. Monitorda hazırda bir şəkil izləyəcəyik. İzləyib qurtarandan sonra mən sizə sualı səsləndirəcəm. Hazırsınız? Hazıram. İzləyək. Buyurun. İzlədik. İzlədik. Suala keçə bilərik? Keçə bilərik. Keçək. Şəkildə gördüyümüz idmançı kimdir? Gordon Banks, Lev Yashin, Dino Zoff, Oliver Kahn. Vaxt sizin üçün gedir. Buyurun. Mən deyərdim ki, bu SSR-nin məşhur qalçısı Lev Yashin şəklidir. Lev Yashindir. Lev Yashin. Vaxtı saxlayaq, yoxsa? Saxlayaq. Vaxtı saxlayaq. Vaxtı saxlayaq. B variantı Lev Yashin. Lev Yashin. Digər qapçıları da hərhalda tanıyırsınız. Hərhal da eşitmişik. Banks də eşitmişik, Dino Zoff-u da, Oliver Kahn-ı da. Amma bu dəqiq Lev Yashin. Lev Yashindir. Neçənci illər daha oynayıb Mahmud müəllim Lev Yashin? Bu 60-70-ci illərdə. Səhv etmirəmsə, dünyanın ən yaxşı qapçılarını, 20-ci əsrin yaxşı qapçılarından biri sayılır. Yekun qərarınızı. Yekun qərarı. Bir qədər əvvəl şəkildə gördüyümüz o məşhur futbolçu, qapçı Lev Yashin idi mi? Yoxsa yox, biləcəyi indi. Təbii ki, Lev Yashin. Əlbəttə. Və çox doğru qeyd elədiniz ki, 20-ci əsrin, hətta bəzən 21-ci əsrdə ora aid eləyirlər futbol mütəxəssisləri və bu işlə məşğul olan şəxslər ki, planetin ən güclü qapçısıdır bu şəxs. Belə sayılır. Və futbol tarixinin ən yaxşı qapçılarından biri olan Lev Yashin həm də qızıl top alan yeganə futbolçudur. Yeganə qapçıdır daha doğrusu. Yəqin ki, bu məlumatı da bilmiş olardınız. Gordon Banks İngiltərəli, Dino Zoff İtaliyalı məşhur qapçı və Oliver Kahn da Almaniyalı qolkiper. Hərəsi öz dövrü üçün çox çox güclü qapçılar olublar. Güclü qapçı olublar hamısı. 4 sual səslənib, 4 doğru cavabınız var. Bir daha qeyd edim, hələ heç bir köməkçi variantdan istifadə eləməmsiniz. Ən asanı buydu. Ən asanı idi. 5-ci suala gəlib çatmışıq. Bu idman suallarıdır hələ. Hələ idman suallarına yaxşı irəliyirsiniz. 5-ci suala da cavab versəz əgər, ki, sağlıq olsun verərsiniz, qarşıda bizim mənə elə gəlir daha maraqlı suallar gözləyəcək və daha maraqlı cavablarınız olacaq. Əgər hazırsınızsa, idman sahəsindən olan sonuncu suala, 5-ci suala keçək. Hazırıq. Keçək. Keçək. Diqqətli olun. O, Amerika Birləşmiş Ştatlarına gedərkən yanında apardığı tək şey 100 dollar pul və kung-fu təlimi idi. Bu döyüş ustası və aktyor kimdir? A bəndi Chuck Norris, B bəndi Jackie Chan, C bəndi Jean-Claude Van Damme, D bəndi Bruce Lee. Sərbəst düşünməyiniz üçün 30 saniyə vaxtınız var. Bu da düşünməyə dəyər. Buyurun. Burada Chuck Norris-i çıxmaq şərti ilə qalan aktyorlar Vandan səhv etməlisən, Belçikadan Amerikaya gedir, Amerika Birləşmişsən, Jackie Chan-la Bruce Lee Çinlən. Ona görə biraz bəlkə də Chuck Norris, amma mən birilərini Chuck Norris. Sualı sizin üçün bir daha səsləndirəm. O, Amerika Birləşmiş Ştatlarına gedərkən yanında apardığı tək şey 100 dollar pul və kung-fu təlimi idi. Bu döyüş ustası və aktyor kimdir? Chuck Norris, Jackie Chan, Jean-Claude Van Damme, Bruce Lee. 50-50-dən istifadə edək. Eləyək. Mümkündür. 5-ci sualdayıq idman sahəsindən olan. Gedək 50-50-yə yoxsa yox? 50-50-yə gedək. 50-50-yə gedək. Chuck Norris, Bruce Lee. Bruce Lee. Bruce Lee. Chuck Norris harada doğulub, Mahmud müəllim? Təxmin bilmirsiniz. Haralıdır? Doğulmağım bilmirəm. Mən düşünürəm ki, elə Amerika Birləşmiş Ştatlar. Yəni o Amerikalıdır. Amerikalıdır. Amma Bruce Lee, səhv etmirəmsə, Çinləndir. Yekun qərarınızı eşidək. Yekun qərar debəndir. Bruce Lee. Bruce Lee. Sizin fikrinizcə kung-fu təlimi ilə Bruce Lee məşğul olub. Chuck Norris hansı idman növü ilə məşğul olub? Səhv etmirəmsə, elə də həmin idman növü ilə məşğuldur. Yekun qərar Bruce Lee. Çünki uşaq vaxtından gördüyümüz Chuck Norris, Bruce Lee, bir-birinin həmişə dalaşıq. Həmçinin Van Damme və Jackie Chan. Van Damme, Jackie Chan. Amma ən çox Bruce Lee-nin elə vaxtından Chuck Norris-dən döyüş
filmlərinə, səhnələrinə daha çox baxmışam. Doğrudur, doğrudur. Əslində, hər bir aktyor həmin o döyüş filmlərinin qəhrəmanlarıdırlar. Ən azından bizim uşaqlıq dövrümüzü. Bəli, bəli. Hətta sizin də yəqin gənclik illərinizə düşür həmin dövrlər. Bizim gənclik illərimizə, uşaqlıq dövrümüzə də düşür ki, birinci səfər belə filmlər veriləndə 90-cı ildə. Klublarda gedib baxırdı. 89-cu ildə. O video magnitofonların təzə çıxan vaxtları. Böyük kasetlərdə. Böyük kasetlərdə o çirət olurdu, özdəki növbəl olurdu, dəhşət. Bu dörd şəxs gördük ya, bu döyüş filmlərini canlandıran aktyorlar. Ən çox hansını sevirdi Mahmud müəllim? Ən çox hansına tamaşa eləməyi xoşlayırdı? Valla, mənim üçün bu dördü də məşhur aktyordur. Bəli. Döyüş ustasıdır. Bunların hər birinə baxmaq mənim üçün, necə deyim, baxanda həvəslə baxmışam həmişə. Amma mənim üçün həmişə açığını desəm, Brüsli biraz mənim üçün çox maraqlı olub. Bilmirəm, filmlərinə görə yəqin də, filmlərinə görə. Çünki bu, düşünürəm ki, şəxsi həyatı da, amma düşünürəm ki, Brüsli daha çox, belə deyək də, öz kung-funun daha çox ustası olub. Mən belə fikirləşirəm. Yekun qərarınız da Brüsli-dir, dəyişmirsiniz. Yekun qərar Brüsli-dir. Dəyişmədi fikrini Mahmud müəllim. Düşünür ki, kung-fu təlimi ilə birlikdə cibində 100 dollar. Amerikaya gedən bu aktyor və idman ustası Brüsli-dir. Cavabı qəbul edək və izləyək. Əlbəttə, Bruce Lee-dir. Təbrik edirəm sizi. 5 sual, 5 doğru cavab. Cəmi bir köməkçi variantdan istifadə eləmişsiniz, hələ 2 köməkçi variantınız da ehtiyatda qalır. İşin yarısını gördük. Deməli, indən sonra ən çətini gəlir. Çətinlər başlayır. Bruce Lee Çində doğulub. Mahmud müəllim 32 yaşında dünyasını dəyişib, çox erkən vəfat eləyib və onun vaxtsız ölümündən sonra həmin o döyüş filmlərindəki boşluqları sizin də qeyd elədiyiniz o Chuck Norris karate filmlərini janrında boşluğu doldurub. Amerikada Oklahoma ştatında doğulub Chuck Norris. Sağdır vələ 79 yaşı olmalıdır. Jean-Claude Van Damme sağdır 58 yaşı var, Belçikalıdır. Belçikadan Amerikaya gedən aktyorlardandır. Kung-fu ustası deyil, karateçidir təbii ki. Jackie Chan isə kung-fu ustası sayılır, həm də rejissordur, senaristdir və o da yaşayır, 65 yaşı var. Onların arasında yalnız dünyasını dəyişən Bruce Lee-dir. 32 yaşında çox çaman. Bəziləri deyir ki, ağır dərman atıb dünyasını dəyişib, bəziləri deyir, öldürülüb. Hələ də bu fikirlər, yəni, bir mənalı olaraq qarşılanmır onun həyatında. O, öldürülüb, yoxsa ölüb, öz dərmanla ölüb. Bax, belə bir məsələlər var. Kifayət qədər haqqında sənədli filmlər çəkilib. Maraqlı sənədli filmlər də var, həmçinin bədii filmlər. Həm də filmlər də yaxşıdır. Neçə il keçməyinə baxmayaraq, belə indi özündə də həvəslə baxılır. Bəli, bəli, elədir. Digər aktyorların elə filmləri də əslində çox maraqlı olur. Onlar da çox maraqlı. Chuck Norris-in də filmləri var ki. Məşhur karateçi. 5 sual, 5 doğru cavab. Yaxşı irəliləyirik. Necəsiz? Pis deyil. Bu sualı verim indi sizə. Ən ağırı gəldi. Necəsiz? 5-ci ən ağır oldu. Bəli. İndən sonrakına baxaq. İndən sonraki musiqi sualıdır, yəni 6-cı sual. Studiyada burada sizinlə birlikdə bir mahnıya qulaq asacağıq. Daha sonra o mahnı barəsində və ya musiqi haqqında mən sizə sualı səsləndirəcəm. Hazırsınızsa dinləyək. Hazır. Dinləyək. Dinlədik. Suala keçə bilərik. Keçək suala. Diqqətli olun, sualımız belədir. Emin Sabitoğlunun bəstələdiyi bu mahnını kim ifa edib? A bəndi Oqtay Kazımov, B bəndi Yalçın Rızazadə, C bəndi Akif İslamzadə, D bəndi Hüseyin Ağa Hadiyev. 30 saniyə vaxt sizin üçün gedir. Buyurun. Fikirləşək. Fikirləşin. Mahmud müəllim, milli musiqi ilə aranız necədir? Yaxşı. Məsəl üçün, muğamla, bizim retro mahnılarımızla. Qulaq asıram. Hamısına qulaq asırsınız. Çox gözəl.
mən qalmışam, açığı iki ifaçın arasında, Oktay Kazımovla Hüseyin Ağa Hadiyev. Oktay Kazımov və Hüseyin Ağa Hadiyev var. A və D bəndi. A və D bəndi. Yəqin bu mahnını eşitmişsiniz. Eşitmişim bu mahnını. Eşitmişəm. Hüseyin Ağabeyev, Oktay Kazımov. Açar. Kəlmədən. Köməkçi variant. Köməkçi variant. Açar kəlmədən istifadə eləmək istəyirsiniz. Altıncı sualdayıq artıq. İstifadə eləyək. Mahmud müəllim, bu şəxs Dan Ulduzu ansamblının uzun müddət solisti olub və bu şəxsin anası Cəfər Cabbarlının qardaşı qızıdır. Yəni, Cəfər Cabbarlı bu şəxsin anasının əmisidir. Belə bir məlumat var. Bizim dramaturgumuz Cəfər Cabbarlıdan söhbət gedir. Və bu şəxs özü uzun müddət, hətta sənətə başladığı ilə ilk dövrlərdən və sona qədər Dan Ulduzu ansamblının solisti olub. Onda deməndin. Hüseyin Ağa Hadiyev. Hüseyin Ağa Hadiyev. Birinci Oktay Kazımova düşündüz. Düşündüm, mənim yadıma gəlir Dan Ulduzunda. Bəli. Biz əvvəllər qulaq asırdıq, baxırdı televizorda daha çox görsədirlər Dan Ulduzun solistlərini də, Dan Ulduzun ifasında, Dan Ulduzun ansamın çıxışlarını da. Hüseyin Ağa Hadiyev, adını valla bilmirəm, amma sizin fikriniz çox deyəndir. Fikrimcə Hüseyin Ağa Hadiyev olmalıdır. Yekun qərarınız yəqin ki? Yekun qərardır. Qəbul edək. Bir qədər əvvəl eşitdiyimiz o çox gözəl bir nəğmə, çox gözəl bir ifa. Mahmud müəllim düşünür ki, həmin mahnını məhz Hüseyin Ağa Hadiyev səsləndirib. İzləyək, görək doğrudur, yoxsa yox. Əlbəttə doğrudur. Təbii ki, doğrudur. Dan Ulduzu ansamblının solisti olan Hüseyin Ağa Hadiyev öz məşhur görkəmi ilə, uzun saçları ilə və geyimi ilə, açıq rəngli kostyumları ilə həmişə efirlərdə görünən bir şəxs və Azərbaycan televiziyasının qızıl fondunda da onun əsas mahnıları, əsas görüntüləri saxlanılır. Yalçın Rızazadə də səsləndirmişdi bu mahnını. Siz yəqin ki, eşitmiş olarsınız onun da ifasında. Hüseyin Ağa Hadiyev 1946-cı... Amma səs Yalçın Rızazadənin səsi deyildi. Əlbəttə deyil. Əlbəttə deyil. Səslər arasında çox fərq var. Səslər arasında fərq çox. Doğrudur. Hüseyin Ağa Hadiyev... Akif İslamzadənin də səsi deyildi. Hə, o da bir qədər fərqlidir. O da fərqlidir. Doğrudur. Oktay Kazımov da bir qədər fərqli tərzdədir. Hüseyin Ağa Hadiyev 1946-cı ildə Bakıda doğulub və bir qədər əvvəl, köməkçi variantda sizə qeyd elədiyim kimi, onun anası Töyrə xanım Cəfər Cabbarlının böyük qardaşı Hüseyin Qulunun qızı idi. Bax, belə bir məlumat var. 1994-cü ildə 47 yaşında dünyasını dəyişib, ömrü boyu da Dan Ulduzu ansamblının solisti kimi fəaliyyət göstərib, solisti olub. 6 sual, 6 doğru cavab. Amma 2 köməkçi variantdan istifadə eləmişsiniz. Bununla belə yaxşı irəliyirsiniz əslində. Yarıdan çoxun, işin yarıdan çoxunu artıq görmüşsünüz. Yerdə cəmi 4 sual qalır. 7, 8, 9 və 10-cu suallar. 7-ci sual milli kinomuzdan olur. Milli musiqimizlə, Mahmud müəllim bu qədər yaxından maraqlanırsa, milli kinolarımızla necə? Köhnə kinolarla, hə? Bəli, milli kinolarımızla. Milli kinolarımız, əla. İzləyirsiniz. Hamısını izləmişəm. Hamısını izləyirsiniz. Hamısını izləmişəm. Hamısını. Yəni, sevdiyiniz film hansıdır, Mahmud müəllim? Yol Əhvalatı. Yol Əhvalatı filmi. Çox gözəl filmdir, doğrudan da. Görə bizi film sualında nə gözləyir? Bundan əvvəl isə biz monitorda bir kadr izləyəcəyik. Daha sonra o kadr haqqında həmin film barəsində mən sizə sualı səsləndirəcəm. Hazırsınız? Hazırım. İzləyək. İzləyək. Nə köhnə hükumət üzrəm, nə də təzə hükumət üzrəm. Günorta namazının vaxtını ötürürəm. Sən Allah, burax çıxım, qoyum gec. Səni saxlayan var burada, rədd olara cəhənnəm olursan ol. Mahmud bəyəm, xatırlayırsınız hansı filmləndir? 7 oğul istəyərəm filmləndir. Doğrudur, 7 oğul istəyərəm filmləndir, amma sualımız filmin adı deyil. Sual bir qədər çətin olacaq. Burada onu çağırmağından yəqin olacaq. Yox, tam o fərqli bir sual olacaq, mənə elə gəlir. Eşidək sualı. Eşidək. Buyurun. Diqqətli olaq. Səməd Vurğunun Komsomol poemasının motivləri əsasında ekranlaşdırılan 7 Oğul İstərəm filminin ssenari müəllifi kimdir? A bəndi Yusif Səmədoğlu, B bəndi Vaqif Səmədoğlu, C bəndi Mirzə İbrahimov, D bəndi Maqsud İbrahim Bəyov.
Sərbəst düşünməyiniz üçün 30 saniyə vaxtınız var. Komsomol poemasını oxumusunuz, bəlkə də. Məktəb dövründə, hə. Filmdə həmin poema motivləri əsasında çəkilib. Daha sonra isə sözü gedən bir yazıcı həmin filmin ssenarisini yazıb. Kimdir? Mən düşünürəm ki, Səmədoğlulardan biri olar. Yusif Səmədoğlu və Vaqif Səmədoğlu variantları arasında qalmışsınız. Belə başa düşdüm. Ya, Səmədoğlulardan biridir. Qardaşlardan. Hansı oğul öz atasının poemasının motivləri əsasında bu ssenarini yazıb? Tərəddüd varsa, bir köməkçi variantımız hələ qalır. Ehtiyatdadır. Dosta zəng variantı. Onu saxlayaq, lazım olsa. Dostlardan kim filmləri yaxşı bilir sizdən başqa və yaxud da sizdən yaxşı bilir, belə deyək. Var belə bir şey? Demək çətindir, kim yaxşı bilir. Yəqin hamı baxır, hamı məlumatı var. Amma ssenari müəllifi aktyorlar olsa, hansısa bir söz olsa, biraz Hasan da olar demək. Əslində, biz sizin film potensialınıza bələd idik, bura gəlməmişdən əvvəl. Ssenari müəllifi biraz çətin gəlir. Bəli, ona gəlir. Qədər bir qədər çətin sual düşdü. Dayanağın A bəndində. Yusif Səmədoğlu. Amma Vaqif Səmədoğlu yox sizin fikriniz. Dayanağın A-nın üstündə. A-nın üstündə. Məğlub olmaq üçün qeyd edeyim ki, hələ çox erkəndir. 7-ci sualdır. Əslində, erkən deyil. Çox yaxşı irəlləmişsiniz bu vaxta qədər. Cəmi 3 sual qalıb yerdə. İşin böyük hissəsini, 70%-ini artıq görmüşsünüz, belə deyək. Amma indən sonra çətinlər olacaq. İndən sonra çətinlər olacaq, doğrudur. Amma köməkçilərdən də cəmi bir tez istifadə eləmişəm. Nəzər almalıydınız bəlkə də bunu, risk eləməliydiniz. Bəlkə də doğru seçim eləmişsiniz. A bəndində var. A bəndi Yusif Səmədoğlu. Bəli. Yekun qərardır mı, Mahmud Məlim? Yekun qərardır. Yekun qərardır, hörmətli tamaşaçılar. Səməd Vurğunun Komsomol poemasının motivləri əsasında ekranlaşdırılan 7 Oğul İstərən filminin ssenari müəllifi Yusif Səmədoğludur. Mahmud Məlim belə düşünür. Qəbul edək cavabı və izləyək. Bu da düz. Bu da doğru. Yusif Səmədoğlunun digər bir məşhur filmi də var. Əgər Azərbaycan filminə yaxından bələdsizsə, yəqin o filmi də bilmiş olarsınız, amma ola bilər müəllifi kimdir bilmirsiniz. Qətil günü. İzləmişsiniz? Qətil günü. Həm romanın müəllifidir, Qətil günü romanının, həm də ssenarinin müəllifidir Yusif Səmədoğlu. Vaqif Səmədoğlunun da çox məşhur bir filmi var. Xatırlamırsınız? Elə komediya janrında deyək, biraz dram janrında. Bəxt üzüyü. Bəxt üzüyü. Çox məşhur Bəxt üzüyü filmi. Mənim də çox sevdiyim, həmin o filmi isə Vaqif Səmədoğlu yazıb. Vaqif Səmədoğlu yazıb. Doğru cavabdır. Mahmud Məlim, təbrik edirəm sizi. Biz əsasən baxanda filmlərə... Aktorlara baxırıq. Hə, doğrudur. Başlığını baxmırıq ki, kim yazıb, kim ssenarimə, kimdir rejissor, kimdir operator. Ona görə aktorlar və sözlər yadda qalır. Doğrudur. Təbrik edirəm. Bütün hallarda doğru cavab verdiniz. Risk eləmiş olsanız belə. Baxaq görə sonraki suallar. Sonraki suallar daha maraqlıdır, buna əmin ola bilərsiniz. Xatırladım ki, cəmi bir köməkçi variantınız var, o da dosta zəng eləmək imkanıdır. 8-ci suala gəlib çıxmışıq, bu isə növbəti mərhələ deməkdir. Bu mərhələdə ümumi dünya görüş və intellektual səviyyə ilə bağlı olan suallar verilir. Hazırıq? Hazırıq. Hazırıq. 8-ci suala keçək. Ədəbiyyat sahəsindən bir sual. Ədəbiyyat üzrə Nobel mükafatına layiq görülən ən gənc yazıcı kimdir? A bəndi Bertrand Russell, B bəndi Albert Camus, C bəndi Rudyard Kipling, D bəndi Orxan Pamuk. Vaxt sizin üçün gedir. Mahmud müəllim heç kitab oxuyur, yoxsa yox? Son dövrlərdə. Əvvəllər son dövrlərdə yox. Bizim oxuduğumuz kitab ancaq futbolla bağlıdır. Hələ öz sahəsində. Hə, öz sahəmizlə bağlıdır. Buradan ancaq, üzünü desəm, heç kimi adını deyişdirməmişəm. Bir Orxan Pamukdan başqa. Səhv etməm, Türkiyəlidir. Doğrudur, Türkiyəlidir. Səhv etməmsə, bu yaxınlarda alıb onu.
bu yaxınlarda deyəndə isə bir 5 il, 10 il, 10 il. Bəli, hardasa son dövrlərə düşə bilər. Son dövrlərə düşə bilər. Amma birilərini adını işitməmişəm. Ahmud müəllim, ədəbiyyatı bilən bir dostunuz, tanışınız. Çətindir. Çətin. Çətin. Doğrudur, sual da əslində bir futbolçu üçün, bir veteran idmançı üçün bir qədər çətin sualdır. Amma IQ arenanın da əslində elə maraqlı tərəfi və cəhəti budur. Mahmud müəllim, çox yaxşı dəlləmsiniz. 8-ci suala qədər gəlib çatmışıq. Deyəsəm, burada ilişdim. Baxaq görək. Burada nə edirik? Bertrand Russell, Albert Camus, Rudyard Kipling, Orxan Pamuk. Ən gənc yazıcı olub Nobel alarkən, ən gənc yazıcı. Orxan Pamuk. Debəndi. Debəndi, Orxan Pamuk. Köməkçi variantdan istifadə eləmirsiniz, risk eləmək istəyirsiniz. İstifadə də eləsəm, inanmıram ki... Tapan ola. Biraz. Ona görə Orxan Pamuk. Debəndi. 8-ci sualdayıq. Orxan Pamuk variantını seçirsiniz. Fikrinizcə, ədəbiyyat üzrə Nobel mükafatı alarkən, Orxan Pamuk digər vaxtlarda bu mükafatı alanlardan yaşı daha az idi. Belə düşünürsünüz? Belə düşünürəm. Həm də ki, eşitdiyim bir odur. Qeyd edeyim ki, bəlkə kömək eləyə bilər bu variant sizə. Bu şəxsə Nobel mükafatı təqdim olunarkən, onun cəmi 42 yaşı var idi. Bax, belə bir məlumat var. Az da olsa, bəlkə sizə kömək eləyə bilər. Kömək eləyə bilər, amma adlarla... Adlarla, bəli, çəkdim. Bəli. Ona görə D variantı. D variantı, Orxan Pamuk. Orxan Pamuk, Orxan Pamuk üstündə. Mahmud müəllim, qəbul eləyə cavabı. Eləyəyim. Eləyək. Bu, loteriya üçün bir şeydir, açığı. Bəxtinizə güvənirsiniz, risk eləyirsiniz. İntuisiya. 8-ci sualda, yaxşı eləmsiniz, yerdə cəmi 2 sual qalmışdı. Vələ də qalıb. Əgər doğru cavab versəz, 9-cu suala keçəcəyik. Orxan Pamuk, yekun qərardır. Bəli. Qərarı qəbul edək. Orxan Pamuk, Mahmud müəllim düşünür ki, Orxan Pamuka Nobel mükafatı verilərkən, o, digər həmkarlarından, yəni özündən əvvəlkilərdən bu mükafatı ən gənc yaşda alan yazıcı idi. Maraqlıdır. Doğrudanmı belədir? Bu səsi ilk və son dəfə eşidəcəyik, Mahmud müəllim. Çox təəssüf eləyirəm. Cavab, daha çox uşaq ədəbiyyatı ilə məşğul olan Rudyard Kiplingdir. 42 yaşında bu mükafata yiyələnib Rudyard Kipling. Və məşhur Maqul əsər var siz. Ən azından filmini görmüş olarsınız və yaxud cizgi filmlərində onun əsərlərindən istifadə olunub. Rudyard Kipling 42 yaşında alıb bu mükafatı və hələ də onun bu rekordunu deyək, özünə məxsus rekordunu yeniləyən olmayıb. Albert Camus, digər bir variantda görürük bu yazıçını. Albert Camus, Əlcəzair əsilli fransız yazıçısıdır. O isə 43 yaxud 44 yaşında alıb və elə 1-2-3 il sonra da avtomobil qəzasında dünyasını dəyişib. Bertrand Russell isə əksinə ən qoca yaşda alan yazıçıdır. Hətta səhv eləmirəmsə, əgər 97 yaşına qədər yaşayan bir filosof yazıçı və yaxud da belə bir şəxsdir. Orxan Pamuk isə deyil. Bu oyundur. Əla, bu oyundur. Əlbəttə, bu oyundur. Çox da yaxşı oynadı. Maraqlı oldu. Mahmud müəllim çox da yaxşı oynadı IQ arenada. Mən belə düşünürəm. Mən düşünürəm ki, 10-cu sualı cavab versəydim. Bəli. Hamısına yaxşı olardı. Məfsuslar olsun ki, oyundur doğrudan. Əlbəttə, oyundur. Təəssüflənməyə dəymir. İstəyərdim ona kimi gedək. Biz də istəyərdik. Amma bununla belə, ona qədər gələ bilməsəz belə, bir addımlığına kimi gəldiniz. Yəni, vitse çempionu hesab eləmək olar sizi. Düzdür, hörmətli tamaşaçılar. Mahmud müəllim öz klub kariyerasında futbolumuzdan söhbət gedir. Hansı komandaya gedibsə, hansı klubda oynayıbsa, həmin klubda çempion olub. Çox maraqlıdır. Və bir növ sanki kuboku, məcazi dildə desək, Mahmud müəllim cibində daşıyırdı. Və hansı kluba gedirsə, həmin klub çempion olurdu. Əgər yanılmıramsa, 10 dəfə. 11 dəfə ölkə çempion olub. Ən çox çempion olan futbolçu hesab olunur ölkəmizdə. Belə. Yaxşı idi. Hər şey yaxşıdır. Futboldan qıraq olan sahələrində də. Bir az da olsa.
Əksinə də idmandan kənarda olan sahələrdə də gördük ki, Mahmud müəllim filmlərimizlə də çox yaxından maraqlanır. Mahmud müəllimimizin milli musiqimizlə də çox yaxından maraqlanır. Hər halda onlar özümüzün özümüzə aiddir deyənə. Elə onları bilirsinizsə. Onu biz bilməliyik. Onları bilirsinizsə, Mahmud müəllim, mənim üçün artıq çempionsuz Akarinada. Digər sahələrə də bir qırağı qoyaq. Təbrik edirəm sizi. Çox sağ olun. Təbrik edirəm sizi. Maraqlı veriliş idi. Çox sağ olun. Cavabı da axırıncını tapamadıq. Sizdən biraz yenə başqa suallar da bir cavablandırardı. Sağ olun olsun deyək. Bir müddət sonra yox. Sizi yenə burada görməyə şad olaraq. Yox, nə vaxt, başqa vaxt çağırsaz, bəli, dəvət eləsəz gələrik. Gözəl bir, yaxşı bir, belə deyək, intellektual oyunudur. Maraqlı oldu mənim üçün. İndən sonram da İdman Azərbaycanda bu oyunu, bu verilişi izləyəcəm. Tamaşa eləyəcəm. Şad olaraq. Çox sağ olun. Bir daha dəvətimizi qəbul edib gəldiyiniz üçün, vaxtınızı bizə həsr etdiyiniz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, IQ Arena'nın daha bir maraqlı buraxılışının sonuna gəlib çatdıq. Bugün bizimlə burada veteran futbolçumuz Mahmud Qurbanov idi. Yarışan və çox maraqlı bir yarış oldu. IQ Arena artıq yekunlaşmaq üzrədir. Sizinlə sağollaşmaq vaxtıdır. Növbəti buraxılışlara qədər deyirik və hər dəfə qeyd elədiyimiz kimi unutmuruq ki, güc çox şeydən üstündür. Ağıl isə gücdən. Hələlik.